2020-ci ilin fevralın 1-dən Xankəndi şəhərinin boşadılması üçün 50 avtobus ayrılıb. Turkistan.az xəbər verir ki, bu ifadə Qarabağdakı qondarma rejmen dövlət naziri Ruben Vardanyanın 2020-ci ilin noyabrın 16-sında imzaladığı sənəddə yer alıb. Bir vaxtlar Rusiyada yaşayan və indi də Xankəndi şəhərində əhalini Ermənistanın baş naziri Nikol Paşinyana qaldıran bu tarixəx iş adamı köçürülmə ilə bağlı yerli dövlət idarəetmə orqanlarına və onların tabeliyində olan idarə və təşkilatların rəhbərlərinə müraciət edib. Ermənlərə məxsus Telegram kanalları isə üzərində möhür olan bu sənəd haqqında müxtəlif fikirlə səssəndirirlər. Görünür, Xocalı qətliamının 31-ci il döyümü ərəfəsində ermənlər bu ərazilərdə yaşamaq istəmirlər. Sənə bu daxil pağın əsl sahibləri geri qayıdacaqlar. Elmənlər Rusiyanın Gömrüdəki 102-ci hərbi bazasını mühasirə almağa hazırlaşır. Turkistan.az xəbər verir ki, Milli Demokratik Qüvvə Hərəkatının üzvləri yanvarın 8-də Rusiya hərbi bazasına qarşısında Qaraqab blokadadır iddiası ilə aksiya keçirəcək. Aksiyanın məqsədi Rusiyanı Azərbaycanlıların Laçın yolunda keçirdiyi aksiyasıra müdaxiləyə məcbur etməkdir. Bundan öncə hərəkətin üzvü Vahya Qasparyan bildirmişdi ki, əgər yaxın günlərdə Laçın yolu açılmazsa, Gömrüdəki hərbi bazanı bloklayıb cəhdlər. Hərəkət 8 yanvarda buna cəhd edəcək. Aydındır ki, bu addımın arxasında Ermənistan hakimiyyəti dayanır və iki məqsədə hesablandığı ehtimalı var. Birincisi Rusiyaya təzyiq etmək və Moskvana Azərbaycanların aksiyası ilə müdaxilə etməsinə sövq etməkdir. Bu həm də Moskva-Bakı xəttində yəginliyin yaranmasına hesablanıb. İkincisi proseslərdə istifadə edərək Rusiyanın Ermənistandakı hərbi mövcudluğunu minimuma endirməkdir. Rəsmi İrəvanın Maskavdan uzaqlaşdığı və Paşinyanın Laçın yolunda paş verənlərdən bu məqsəflə maksimum istifadə etdiyi bəllidir. Bu situasiya fonunda cümhuriyyətdəki hərbi bazanın bloklanması sonrakı dövrdə Rus hərbiçilərinin Ermənistandan çıxarılması tələbinin gündəmə gətirilməsinin başlanğıcı ola bilər.